İşsizin dostu proqramının icrasına hazırlıq işləri artıq başa çatır. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən məlumat verilib. Bununla bağlı mərkəzin rayon filiallarının qurulması işləri də yekunlaşmaq üzrədir. İşsizin dostu proqramı bu il ərzində 30 minədək şəxsin ödənişli ictimai işlərə cəlb edilməsinə imkan verəcək. Həmin şəxslər Nazirliyin rayon məşğulluq mərkəzlərində iş axtaran və ya işsiz kimi qeydiyyatda olan şəxslərdən ibarət olacaq. Ödənişli ictimai işlərə cəlb edilərkən həmin şəxslərdən hər biri ilə əmək müqaviləsi bağlanacaq. Bu da onların sosial sığorta sistemi ilə əhatə olunmasına, nəticədə gələcək pensiya hüquqlarının yaranmasına və ya mövcud olan fərdi hesablarında pensiya kapitalının artımına imkan verəcək.